Salam, biyoloji dersine hoş geldiniz. Bugün burun ayakkuların test izahı olacak. Başlayayım. May böceğinde teneffüse xidmət edən traxeyalardır. Çay xərçənginde ise bilirik ki, qəlsəmələrlə çay xərçəngi teneffüs edir. Çay xərçəngini ifrazat funksiyasını yerine yetirən yaşıl vəzilər həşəratlarda ise bilirik ki, ifrazatda rol oynayır həşəratda malpigi boruları. İki cüt bığcığa malikdir. İki cüt bığcığa xərçənglər. Burada krevetka xərçəngdir. Xərçəngdə yaşıl vəzilərin axarları haradan xaricə açılır? Deməli, yaşıl vəzilərin axarları bilirik ki, bığcıqların dibindən açılır. Deməli, axarlar xaricə açılır bığcıqların dibindən. Çay xərçənginin həzm sistemində qida xırdalanır. Bilirik ki, mədənin iri şöbəsi, xitin dişçiklər olan şöbəsi və yaxud üyüdücü şöbədə. Digər sualda yine həzm sistemində qida xırdalanır xitin dişçiklər olan şöbədə. Çay xərçəngin ifrazat sistemi ibarətdir bir cüt yaşıl vəzilərdən. Sonra xərçəngin bədəndə oksigenlə zənginləşmiş qan ürəyə necə daxil olur? Xüsusi dəliklər vasitəsilə, çünki onlarda vena damarları olmur. Burunayaqlılardan yalnız xərçəng kimlər sinfinə xas olan cəhətlər. Xitin örtük digər burunayaqlılarda da var. Mürəkkəb gözlər saplaq üzərinə yerləşir. Bəli, bu xərçəngə xasdır. İki cüt bığcıq xərçəng kimlərə xasdır? Burunlu ətraflar digər burunayaqlılarda da var. Mədədə xitin dişçiklərin olması bu sərt qidalı qidalanan digər burunayaqlılarda da rast gəlinəcək. İfrazat orqanları bir cüt yaşıl vəzi, bəli, yəni 2, 3 və 6 B variantı. Sonra çay xərçəngin hansı orqan sistemlərinin quruluş sxemi göstərilmişdir? Deməli, şəkillər önəmlidir. Deməli, bu olacaqdır həzm sistemi, sinir sistemi və bu da cinsiyyət sistemi. Həzm, sinir, cinsiyyət A variantı. Sonra burada isə hansı orqan yaşıl vəzisi görürük? Qan damar sistemi, ürək və damarlar və tənəffüs qəlsəmələrini görürük. Tənəffüs, qan damar, cinsiyyət, xeyir. Həzm yox, ifrazat, aha, tənəffüs, cinsiyyət yox, ifrazat, qan damar, tənəffüs. Bəli, Y variantı. Sonra çay xərçəngin ağız aparatının içi şəklini dəyişmiş ətrafdan təşkil olunmuşdur. Bunlarda ağız aparatı əmələ gəlir. Bir cüt üst çənə, bir cüt alt çənə və üç cüt çənə ayaqları. Yəni, ümumi oldu 6 cüt, 12 ədəd ətrafın şəkil dəyişməsindən. Xərçəngin qan dövranı sistemində nə yoxdur? Ürəyə gələn damar, yəni vena damarları yoxdur. Sonra xərçəngin baş döş hissəsinə yerləşən xarici orqanlar hansı sırada tam və düzgün göstərilmişdir? Deməli, baş döş hissəsində xarici orqanlar bir cüt mürəkkəb göz, bəli, bu var idi, ağız orqanları 6 cüt 20 ayaqlı. 20 ayaq sayı 6 cüt deyil. Bu, deməli, gözün üstünə xətt çəkdim. Əslində gözdə problem yox idi. Bir cüt mürəkkəb göz, bir cüt uzun, bir cüt qısa bığcıqlar, üst alt çənələr, 8 cüt ətraflar. Bəli, elə cavabımız B variantıdır. 8 cüt ətraf hardan çıxdı? Deməli, bu 8 cüt ətrafın 5 cütü 20 ayağı götürülür. Deməli, 3 cütü isə çənə ayaqlar var idi. Onlardır. Bunların cəmi oldu 8 cüt ətraflar. Baş döşdə yerləşir 8 cüt ümumilikdə ətraf. Bunların dediyim kimi 5 cüt 20 ayağıdır. Bu 5 cüt 20 ayağının da ilk birinci cütündə qısqaclar iridir. Hətta əvvəllər onlar sadəcə müdafiə və qıdalanmada rol oynadığı götürülürdü. Amma son kitablarda onların da 20 ayaqlar içərisində olduğu göstərilir. Yəni 5 cüt 20 ayağı var. Xərçəngi bığcıqların dibinə açılan axarlarından məhrum olarsa ilk növbədə nə baş verə bilər? Bığcıqların dibinə ifrazat, orqanına xar açır, tənəffüs edə bilmədi. Yox, ifrazat məhsulları bədəndən toplanması nəticəsində məhv olardı. Bədənində toplanması nəticəsində. Çay xərçəyinin gözləri mürəkkəb gözlər adlandırılır, çünki çoxlu xırda gözcüklərdən təşkil olunmuşdur. Çay xərçəyinin qan damar sistemi qapalı deyil. Ona görə ki, onlarda biz bilirik ki, qan yalnız damarlarla hərəkət etmir. Qan həm damarla, həm də bədən boşluğuna axır. Bəli, B variantı. Çay xərçəyində qanın hərəkət ardıcılığı, ürək, bədən boşluğu, qəlsəmə, vena yoxdur. Ürək, arteriya, bədən boşluğu, qəlsəmə, yenə vena olmaz. Ürək, arteriya, bədən, yenə burada vena var. Traxeya olmaz, qəlsəmə, ürək, arteriya, bədən boşluğu, Y variantı.
Pozulmuşdur ardıcıllıq. Deməli, ürək, arteriya, bədən boşluğu. Burada vena var, Y var yani. Deməli, Y ola bilməz. Elə birbaşa düzgün cavab. Biz bilirik, ürəkdən çıxır arteriyalarla bədən boşluğuna, oradan qəlsəmələrə təzədən xüsusi dəliklərlə ürəyə qayıdır. Çay xərçənginin həzm sisteminin verilmiş şöbələrində qidanın hərəkət ardıcıllığı. Qida biz bilirik ki, birinci ağız olmalıdır. Ağızdan sonra nə gəlir? Ublaq deməli. 3-5 gəlməlidir. 3-1 gəlir, olmaz. 3-1 gəlir. Sonra ublaqdan sonra qida borusu 3-5-1 gəlməlidir. Burada 4 gəlir, olmaz. Qida borusu mədənin iri hissəsi, xitin dişçikli hissə, sonra lövhəcikli hissə. Yəni, birinci 4 olmalıdır. 3-5-1-4, sonra 2 olmalıdır. Sonra əlamətlərdən hansılar çay xərçəngi üçün xarakterikdir? İki cüt bığcıqların olması bəli. Bədəndə qanın ardıcıllığı, ürək, damarlar, bədən boşluğu, qəlsəmə, ürək bəli. İki cüt üst çənə, xeyir, bir cüt üst çənə olmalıdır. Deməli, birlə iki oldu. Burada isə qan damar sistemi açıqdır, bəli. Ürəyində arterial qan yoxdur, yanlışdır. Ürəklərində yalnız arterial qan olur. Uzun bığcıqlar lamisə orqanıdır, bəli. Əlamətlərdən hansılar çay xərçəngi üçün xarakterik deyil? 3 cüt çənə ayaqların olması. Bu doğrudur. Sonra bədəndə qanın hərəkət ardıcılığı, ürək, arteriya damarları, bədən boşluğu, qəlsəmə, ürək. Ürək, arteriya, bədən boşluğu, qəlsəmə, ürək, bəli. İki cüt çənənin olması. İki cüt üst çənə, xeyir, dedik ki, çənə üst çənə bir cütdür. Qan damar sistemi açıqdır, ürəyində arterial qan olmur, yazır, yanlışdır, olur. Uzun bığcıqlar lamisə orqanıdır, bəli. Deməli, bizdən nə istənilirdi? Buna plus qoyaq, bu doğruydu. Bizdən deyildir, deyildirsə oldu, deməli 3-lə 4. Keçdik hörümçəklərə. İlkin həzm prosesi bədəndən xaricdə gedir hörümçəklərdə. Çünki biz bilirik ki, hörümçəklərdə deməli birinci çöldə onun deməli şikarına yer etdiyi o zəhər, o həmin şikarı orada həzm edirdi. İlkin həzm orada baş verir, sonra isə onu sorurdu. İkinci həzm mədəsində baş verir. Sadə göz sayı hörümçəyin 8-dir, 20 ayaq sayı 8-dir. Bunlar bir-birisinə bərabərdir A variantı. Nə üçün xaçlı hörümçəyin mədəsinə xitin dişçiklər rast gəlmir? Çünki ilkin həzm ilə xaricdə oldu artıq. Mexaniki üdülməyə ehtiyac olmadığı üçün A variantı. Xaçlı hörümçək tor saplarına bilavasitə hansı məqsəd üçün istifadə etmir? Şikarını öldürmək üçün istifadə etmir bilavasitə. Şikarını zəhər yeridərək öldürürdü. Ona görə də B olmaz. Xaçlı hörümçəyin ifraza sistemi ibarətdir. Bir cüt yaşıl bəzi xeyir. Qəssəmə, ifraza sistemi Malpighi boruları və xüsusi vəzilərdən ibarətdir. Sonra xaçlı hörümçək çay xərçəngindən onunla fərqlənir ki, 20 ayaq hər ikisində var, traxeyaları var, bəli, B variantı olacaqdır. Çay xərçəngi xaçlı hörümçəkdən onunla fərqlənir ki, traxeyası yoxdur, gözlər hər ikisində var, qan damar sistemi qapalıdır, hər ikisində deyil, 20 ayaqları hər ikisində var, qəlsəmələri vardır, bəlidir variantı. Xaçlı hörümçəkdə baş döşdə yerləşmir. Baş döşdə yerləşmir, deməli nə yerləşməz? Bilir ki, ürək qarıncıqda yerləşir. Hörümçəyin daxili quruluşu, bir görs ürək onun qarıncığında yerləşir, mədə isə baş döş hissədədir. Sonra genələr hansı xəstəliyin törəcilərinin daşıyıcılarıdır? Ensefalit xəstəliyinin genələr hansı xəstəliyin törədiciləridir? Bilir ki, qoturluğu bilavasitə özləri törədir. Buğum ayaqlılardan yalnız hörümçək kimlər sinfinə xas olan cəhətlər? Xitin örtük digər buğum ayaqlılarda da var. Bütün gözlər sadədir, bəli. Bığcıqlar olmur, bəli. Buğumlu ətraflar digərlərində də var buğum ayaqlılarda. Mədədə xitin dişçiklərin olması bunlarda yoxdur. Tənəffüs orqanı həm ağciyər, bəli, həm traxeyadır. Yəni 2, 3 və 6 Y variantı. Sonra hansı sırada buğum ayaqlıların mədəsində xitin dişçik ola bilməz? Sərt qıda ilə qıdalanmayanları götürəcəyik. Xaçlı hörümçək may böcəyi yox. Xaçlı hörümçək tarantul, bəli. Hər ikisi hörümçək kimidir. Xaçlı hörümçəyin baş döş hissəsində bir cüt kelisser olur. Pedipalp adlanan ikinci cüt ağız orqanı, bəli. Bu kitabdakı cümlədə bu şəkildə yazılıb, elə bu şəkildə də soruşur. 20 ayaq sayı bilir ki, 4 cütdür. Sonra
Haçlı örümçəyin baş-döş hissəsində sadə göz 4 cüt, 1 cüt xelisir adlanan çənə çıxıntısı, pedipalp adlanan 2-ci cüt ağız orqanı, qarıncığın sonunda deməli tor zilciyi 3 cüt olmuş olur A variantı. Sonra uyğunluğu müəyyən edin, bövlər, əqrəb, örümcək, zəhər vəzləri qarıncığın sonunda yerləşir. Qarıncığın sonunda əqrəblərdə olur zəhər vəzini axarı. Tor vəzlərinə malikdir, bilir ki, örümcək. Bütün nümayəndələrin zəhər vəzisi yoxdur. Bövlərdə bilir ki, zəhər vəzisi olmur. İnsan dişləməsi ağrılıdır, bövlərə aiddir. Diri bala doğur, bilir ki, əqrəblərə aiddir. Sonra uyğun kəsişməni müəyyən edin. Minici. Aha, minici hörümçək kimlərə aid deyil, xərçəng kimlərə aid deyil, xarici, bəli, xitin skeleti, ürəyi boru şəkillidir, bəli. Şəkildə təsvir olan tənəffüs orqanına əsasən yanlış ifadəni müəyyən edin. Kitab şəkilli ağciyərlər olur, deməli, hörümçək kimlər sinfində. Bu mayaklar tipin hörümçək kimlər sinfində rast gəlinir, bəli. Həşəratlarda rast gəlinir, xeyr, bu hörümçəklərin tənəffüs orqanıdır. Şəkildə kitab şəkilli ağciyər təsvir olmuşdur, bəli. Bu tip tənəffüs orqana malik canlılarda diri bala doğmaya rast gəlinir, bəli. Əqrəblərdə də rast gəlinir ki, əqrəblərdə diri bala doğma var. Bu tip tənəffüs orqana malik canlıların əksəriyyəti su mühitində yaşayır. Bu yanlış fikirdir. İki qat tənəffüs, xeyr, yanlış fikirdir. Yer yanlış olacaq. 2, 5, 6. Belə, keçək növbəti səhifəyə. Həşəratlar sinfinə keçdik. Yetkin halda həm sadə, həm mürəkkəb gözlərə malikdir. Həm sadə, həm mürəkkəb göz olan bilir ki, arılardır. İki kanadlı həşəratlarda neçə cüt 20 ayaqları var? 20 ayaq sayı 6-dır. Fərq yoxdur, iki kanadlı olsun, kanadlı olmasın. Həşəratların hamısına 20 ayaq sayı 6-dır. May böcəyində oksigen bədən hüceyrələrinə nəyin vasitəsilə çatdırılır? Traxeyaların hesabına biz bilirik ki, onlarda qan tənəffüsdə iştirak etmir. Milçəyin dad bilmə orqanı ayaqlarının ucunda yerləşir. Qısa bığ xortumun ön ətraflarında, bəli, ön ətraflarında yerləşəcək. Göstərilən hansına may böcəyinin bütün orqanlarına rast gəlinir? Traxeyalar, çünki onların hər tərəfinə şaxələnir ki, oksigenlə təmin etsin. Fərdin inkişafına pup mərhələsi keçilir. Pup mərhələsi arıyla parabüzəndə olacaqdır. Bit birə də olmur. Tarakanda olmur. Yenə tarakan var, olmur. Çəyirtkə, taxta bir neç birisində olmur. Daha mürəkkəb davranışa malik olan əksər ictimaiyyə tərzi keçirən həşəratlar hansı dəstəyi bilir ki, bu zar qanadlılar və yaxud pərdə qanadlılar dəstəsidir. Böcəklər dəstəsi daha necə adlandırılır? Böcəklər bilirik ki, adlandırılır sərt qanadlılar dəstəsi. Mənələrə qarşı bioloji mübarizə aparmaq üçün parabüzən biz bilirik ki, istifadə olunur. Hansı sıra həşəratların natamam çevrilmə ilə gedən inkişafı bilir ki, bunlarda pup olmayacaqdır. Yenə pup var, yumurta, sürfə, yetkin, fərd, Y variantı inkişaf edir. Tam çevrilmə ilə inkişaf edən taxta biti var burada olmaz, kəpənək, çəyirtkə olmaz, peyin, böcək, bal arası bit var burada, bu da olmaz. Burada tarakan, çəyirtkə, bunlar heç birisi, kəpənək, məzar böcəyi, bal arası, bəli. Həm kəpənəklər, həm sərt qanadlılar, həm də zar qanadlılar bilir ki, tam çevrilmə ilə inkişaf edir. Kələm kəpənəyinə qarşı bioloji mübarizədə hansı həşəratdan istifadə edilir? Minicilərdən bilir ki, istifadə olunur. Yetkin su həşəratlarının tənəffüs, ümumiyyətlə, həşəratlarda hamısı tənəffüs orqanı traxeyalardır. Sonra təbii ipək həşəratların hansı dəstəsini bilir ki, bu deməli ipək hazırlayır, ipək qurdu, o da kəpənəkdir, yəni pulcuq qanadlılara aiddir, tut ipək qurdu. Balı həşəratların hansı dəstəsi nümayəndələ hazırlayır, bilir ki, bu deməli pərdə qanadlılar və yaxud zar qanadlılar nümayəndəsi olan arılar hazırlayır. Yumurtadan çıxan sürfələri xarici görünüşünə, həyat tərzinə, qidalanmasına görə yetkin fərdə oxşuyur. Tarakanlar, yəni natamam çevrilməni bizdən istəyir. Çəyirtkə, bit,
Ve demeli oldu bu 1, 3 ve 6. Bu hansı variant? A variantı. Sonra hansı sıra haşeratların tam çevrilmeyle gedən inkişafını düzgün əks etdirir? Yumurta, demeli yetkin fert, sürfe, xeyir. Yumurta, sürfe, pup, yetkin fert, bəli. Sonra cücülərdə oksigen bütün orqanlara çatdırılır, dedi ki, traxeyalar vasitəsilə. Ziyan verici həşəratlara qarşı mübarizədə onların təbii düşmələrinə istifadə olunur. Bu bioloji mübarizədir. May böcəyinin içə qan damarı vardır. Deməli, may böcəyinin bir qan damarı var. Ürəkdən çıxan. Şəkildə kələm kəpənənin fərdi inkişafını göstərilməyən mərhələsi. Yetkin fərd var, sürfə var, pup var. Hansı yoxdur? Yumurta. Yəni birinci mərhələ göstərilməyib. Qanı ürəyinə bilavasitə damarlarla qayıtmayan tip, yəni buğumayaqlılar tipi üçün yanlışdır. Qan bədən boşluğundakı maya ilə qarışmır. Elə bu yanlışdır, çünki qarışır, bunlarda qan dövranı açıqdır. Uçan nümayəndələri var, postembriyonal inkişaf düzünə dolayı gedənlər var, bəli. Həm suda, həm quruda yaşayanları var. Bəli, bəli, Y də doğrudur. Sonra qanı ürəyinə bilavasitə damarla qayıtmayan tip, yəni buğumayaqlıların bütün nümayəndələri quruda yaşayır, yanlışdır. Bütün nümayəndələri suda yaşayır, yanlışdır. Xitin qatı xarici skelet rol oynayır. Bəli, deməli bizdən doğrudur deyirdi. Bəli, bu da oldu elə C variantı. İki qan dövranı heç birisində yoxdur. Bütün nümayəndələri yalnız mürəkkəb göz yanlışdır. Sonra əgər birə üçüncü döş buğumundakı hərəkət orqanlarını itirsəydi, cəmin içi hərəkət orqanı qalardı. Ümumiyyətlə biz bilirik ki, birədə qanadlar olmadığına görə hərəkət orqanı sadəcə 6 dənə ayaqdan təşkil olmuşdur. Hər buğumda 2 ayaq olduğuna görə deyək ki, bu olsun bunun bədəni, bu da buğumları. Deməli, 1, 2, 3, 4, 5, 6. Bunları itirsə, neçəsi qalır yerdə? 4-ü, deməli, A variantı. 1-ə ikinci döş buğumundakı hərəkət orqanını itirərsə, fərqi yoxdur. 6-dan 2 çıxarıq, yenə 4 qalacaqdır. Yetkin cücə hərəkət orqanlarının maksimal sayı 10 ola bilər. Deməli, biz bilirik ki, birərlərdə, yəni bitlərdə, qanadı olmayanlarda hərəkət orqan sayı 6-dır. Ondan sonra iki qanadlılarda 8-dir. Digər cücülərdə isə həm qanat, həm ayağı olanlarda, yəni 4 qanadlılarda isə 10-dur. Hərəkət orqanlarına malik yetkin cücülərdə hərəkət orqanlarının minimal sayı 6-dır. Sadəcə ayağı olanlardır bunlar. May böcəyin aktiv qidalana bilmədiyi inkişaf mərhələsi. May böcəyi aktiv qidalana bilmir. Yumurta və pup mərhələsində. Bu da olacaq Y variantı. Kələm kəpənəyin tırtılı haqqında söylənilən fikirlərdən hansı doğru deyil? Bitki köklərini zədəliyir. Kələm kəpənəyin tırtılı yarpaqları yiyir. Əsasən gəmirici ağız aparatı var, bəli. Traxeya tənəffüsü var. Xaç çiçəklərin nümayəndələrinə kələmə ziyan vurur. Pulcuq qanadlara aiddir, bəli. Elə A yanlışdır. Sonra yetkin kələm kəpənəyi haqda hansı doğru deyil? 3 cüt ayağa malikdir, doğrudur. 2 cüt qanadı var, bəli, traxeya ilə tənəffüs edir. Tozlanmada iştirak etmir, bu yanlışdır. İştirak edir və faydalı hesab olunur. Hansı cücülərin yumurtasından çıxan sürfələr həyat tərzinə, qidalanmasının xarici görünüşünə görə yetkin fərdə oxşuyur? May böcəyi olmaz, bu olmalıdır, bilir ki, natamam çevrilmə ilə gedən, bu da tarakan, çəyirtkə, bitlər olacaqdır. Hansı cücülərin yumurtasından çıxan sürfələr həyat tərzinə, qidalanmasına və xarici görünüşünə görə yetkin fərdə oxşamır? Oxşamır deyirsə, bu tam çevrilmə ilə gedənlər, güvələr, parabizən bal arısı. Bəli, bu oldu C variantı. Sonra hansı cücülərin yumurtadan çıxan sürfələri xarici görünüşünə, həyat tərzinə görə yetkin fərdə oxşamır? Tam çevirmə kəpənək, burada çəyirtki var, may böcəyi balarsı, kələm kəpənəyi bəli D variantı. Sonra buğumayaqlılardan yalnız cücülər sinifinə xas olan cəhətlər, yalnız cücülər. Dedik, xitin örtüyü digər buğumayaqlılarda var, pərdə şəkilli qanadlar bəli bunlara aiddir. Üç cüt nədir? Üç cüt döş ətrafı bəli bunlara aiddir. Buğumlu ətraflar xeyir, tənəffüs orqanları traxeyadır, bəli. Üç
nədir? Döş 3 buğumdan təşkil olunmuşdur. Deməli 5 ilə 6 arasında qalacaq. 6-nı götürək, çünki tənəffüs orqanı traxeya hörümçəklərdə də var. Təbii ki, burada yalnız traxeya demir. Ümumiyyətlə traxeya deyildiyinə görə biz bunu çıxdıq, çünki hörümçəkdə də traxeya var. Deməli 2, 3 və 6. 2, 3, 6 D variantı. May böcəyinin aktiv qidalandığı inkişaf mərhələləri sürfə və yetkin fərd. Sürfə və yetkin fərd Y variantı. Kələm kəpənəyi fərdi inkişafı neçə mərhələsində kənd təsərrüfatı bitkilərinə ziyan vurur? Kələm kəpənəyi bir mərhələdə neçənci demir, neçə mərhələsidir? O da bir mərhələ götürəcək, o da sürfə mərhələsində. Hansının sayı çox olsa, mənənələrin sayı azalır, parabizən və onların sürfələr. Çünki hər ikisi mənənəyə qarşı bioloji mübarizədə istifadə olunur. Sual işarəsinin yerinə hansı heyvan ola bilməz? Ola bilməz. Yalnız traxeya ilə tənəffüs eləyirsə, malpigi boruları varsa, baxaq, genə ola bilməz. Çünki genə hörümçəklərə aiddir, hörümçək kimilərə. Onlarda da ağciyərlərdə tənəffüsdə rol oynayır. Sonra sual işarəsi yerinə hansı heyvan ola bilməz? Yenə yalnız traxeya tənəffüsü var. Bu əqrəb ola bilməz. O da hörümçək kimilərə aiddir. Müxtəlif heyvanları ABC kimi işarə etsək, aşağıdakı xüsusiyyətlərə əsasən onları müəyyən edin. Aha, B-nin sərt qanatları var. Deməli, B may böcəyi ola bilər. Bunların içərisində may böcəyi burada var, bir də burada var. Sonra A'da qanat sayı B'dən azdır. Qanat sayı azsa bu iki qanadlı olmalıdır. Ona görə də C ola bilməz. Çünki burada işçi arı deyir. Qaldı Y, bəli, ev milçəyi iki qanadlıdır. C'nin qanadları yoxdur. Bit, bəli, bitin qanadı olmur. Yəni Y variantı düz gəldi. Sonra sual işarəsinin yerinə hansı canlılar ola bilər? Yumurta, sürfə, pup, yetkin fərddir. Yəni bu olmalıdır. Tam çevrilmə ilə gedən çəyirtkə var. A ola bilməz. Ağcaqanad, milçək, bəlici ola bilər. May böcəyi, dana dişi var, olmaz. Burada bit var, olmaz. Şala var, olmaz. İki kəpənəkdə olan qanadların sayı 8 olur. Çünki bir kəpənəkdə 4 qanad var. Bitdə neçə hərəkət orqanı olar? Sayı qədər bitdə. Deməli, biz bilirik ki, bir dənə bitdə hərəkət orqan sayı 6-dır. Sadəcə ayaqlar. İki kəpənəkdə qanad neçə olacaq? 8. 8-i vurduq biz 6-ya. Neçə eləyər? 48 eləyəcəkdir C variantı. Eylədmən diagramda X, Y, Z-in yerinə uyğun gələn variantı müəyyənləşdirin. Deməli, qan damar sistem açıqdır. Hər ikisinə aiddir. Ona görə bir ortaq olacaq Y-a. İki qanadlar dəstəsinə aiddir. İki qanadlılar milçək Z-ə aid olacaq. Hərəkət orqanı 8-dir. 3 də Z-ə aid olacaqdır. Deməli, bunlara Pinusko elə A variantı düz gəlir. Partenogenezdə çoxalan nümayəndələri var bəli arıların. X-a uyğun gəlir. Partenogenezdə çoxalan nümayəndələri var və 2 cüt qanad, 8 qanadı var arılarda. 8 yox, 2 cüt 4 qanadı. İşçi arılar. Deməli, partenogenez yolla çoxalan dişi arılardır. Erkək arılardır. Cinsiyyət vəzlərini itirmiş xeyir. Partenogenez yolla çoxalan erkək. İşçi arılar dişi arılardır. Amma cinsiyyət orqanı inkişaf etməyib. Aşağıda verilən ardıcılıq hansı canlıya aiddir? Çanaq, burma, bud, baldır, pəncə. Bu, hər hansı bir həşərat olmalıdır. O da Colorado böcəyi ola bilər. Məryəm qurdu xərçəngdir. Çay xərçəngi bilirik. Krevetka da xərçəng. 1-2-3-ünü Eylervin diagramına əsasən 1-2-3-ü müəyyən edin. May böcəyi. Bir cüt bığcığı var, bəli. İki traxeya tənəffüsü. Hər ikisinə aiddir. İki cüt xeyir, bu aid olmadı. Bir cüt bığcıq var, traxeya tənəffüsü bığcığı yoxdur. Bəli, B variantı düz gəlir. Kələm kəpənəyi öz fərdi inkişafı neçə mərhələsində kənd təsərrüfatına ziyan vermir? 3 mərhələdə yumurta, pup, yetkin, fərd. Hexa 6 deməkdir. Poda ayaq mənası verir. Hansı nümayəndəsinə aid etmək olar buğum ayaqları? 6 ayaqlılar bilirik ki, may böcəyi ola bilər, çünki onların 6 ayağı olur. Kənd təsərrüfatı bitkilərinə ziyan vuran həşəratlar hansılardır? Kələm kəpənəyi, bit,
Minici xeyir, məzar böcəyi xeyir, kolorado böcəyi bəli, kartofa ziyan vurur, may böcəyi ağaçlara ziyan vurur, peyin böcəyi xeyir, mənənə bəli, kələm kəpənəyi tırtılı, kolorado böcəyi bəli D variantı düz gəlir. Hansı cərgidə parazit həşəratlar düzgün göstərilmişdir? Parazit həşəratlar, minici sürfəsi, bit, birəm. Bəli, bitlər də parazitdir, bilərəm, bunlar ektoparazitlərdir. Minici də bilir ki, deməli, kələm kəpənəyi sürfəsində parazitlik edir. Sonra, həşəratlardan hansında yetkin fərdlərlə onların sürfələri arasında rəqabət baş verə bilər? Qidası eyni olanlar, kolorado böcəyi, kolorado böcəyinin özü və sürfəsi kartof bitkisinə ziyan vurur, ona görə də onlar arasında rəqabət var. Məsələn, kələm kəpənəyin özü və sürfəsi arasında rəqabət olmayacaq, çünki qidaları ayrı-ayrı, birisi gəmirici ağız aparatına malikdir, yetkin fərdi isə sorucu ağız aparatına, ona görə bunlar arasında rəqabət olmayacaq. Arı nəslinə şan qura bilmə qabiliyyəti ondan hardadır? Bilir ki, bu instinktdir, anadan gəlmə vardır. Sonra may böcəyində qanın hərəkət ardıcılığı, ürək, arteriya, bədən boşluğu, vena var, vena var, burada da vena var, burada da vena var, qaldı bizə C variantı. Sonra may böcəyi uçmağa xidmət edən bir cüt hərəkət orqanını itirərsə, onda neçə hərəkət orqanı qalar? Normalda biz bilirik ki, may böcəyində 6 ayaq plus 4 qanad var. Cəmi 10 hərəkət orqanı olur. Amma bu 4 qanadın ikisini itirərsə, ondan 2 çıxarıq, neçə qalar? 8 dənə hərəkət orqanı olacaq. Uçmağa xidmət edən hər 2 cüt hərəkət orqanını itirərsə, qalar yerdə sadəcə ayaqları, o da 6 ədəd olacaqdır. İki qanadı olan həşəratlar, iki qanadlılar bilir ki, milçəkdir, mozalandır, göyündür və salam. Elə bunlar 3, 5, 6. Sinəsini daha böyük ərazidə yaya bilər, daha uzaq məsafəyə uça bilən. Burada da daha uzaq məsafəyə uça bilən hansıdır? Məsələn, bal arısı harada geçsə nə eləyir? Geri qayıdır yuvasına. Amma kəpənək məncə geri qayıtmayacaq. Yəni, ona görə də kəpənək ola bilər. Yəni, mən burada bal arısına, kəpənək arasına buna görə seçim elədim. Kəpənəyi götürdüm. Bəlkə başqa cür düşünənlər də ola bilər. Sonra diaqramda cücülərin hərəkət orqanlarının sayı göstərilmişdir. X, Y, hansı cücülər ola bilər? Deməli, baxaq. Deməli, burada bu diaqram 6 ayaq, bu isə qanadı göstərir. Deməli, 6 ayağı 4 qanadı olan, digər isə 6 ayağı 2 qanadı olan. Deməli, Y nə ola bilər? 2 qanadlı olmalıdır. Y-ı mütləq 2 qanadlı seçirik. X may böcəyi ola bilər. Bu ev milçəyi ola bilməz. Ev milçəyinin 8 dənə hərəkət orqanı var. Çəyirtkə dana dişi olmaz. Dana dişi də 10-dur. Bal arısı minici. Xeyr, minici də deməli 10 dənə hərəkət orqanı var minicdə. Deməli, may böcəyi mozalan. Bəli, elə bu B variantıdır. Mozalan aiddir. İki qanadlılara may böcəyində də bilir ki, hərəkət orqan sayı 10-dur. Böcək üçün oxşar əlamət deyil. Oxşar əlamət deyil, bığcıqların olması, bəli, bığcıq birində var, may böcəyində var, xaçır örümcəkdə yoxdur. Qan damar sistemi qapalı deyil, hər ikisində qapalı deyil. Buna plus qoyuram, bu hər ikisində var. Venaların olmaması hər ikisinə aiddir. Gözlərin sayı, bəli, bu ümumi deyil, çünki may böcəyində 2-dir, xaçır örümcəkdə 8-dir. Hərəkət orqan sayı may böcəyində 10-dur, xaçır örümcəkdə 8-dir, bu da uyğun olmadı. Traxeya hər ikisində var. Təbii ki, xaçlı örümcəkdə traxeyadan başqa ağciyər də var, amma traxeyada var, yəni traxeya yoxdur deyə bilmərik. Deyildir bizə, oxşar deyildir, hansılar? 1, 4 və 5, 1, 4, 5 A variantı oxşardır. Baxaq, yuxarıda oxşarlığı deyirdi. Ümumi əlamətlər ümumi oldu deməli 2, ondan sonra 3 və traxeyaya malik olmaları 6, B variantı. Sonra bitti. Bugünlük bu qədər olsun. Sağ olun.